Regionlarda çəkiliklərimiz davam edir. Bu dəfə əməkdaşlarımız Yardımlı rayonunda olub. Real vəziyyəti rayon sakinlərinin öz dilindən eşidək. Siyaboğlu Ostarkənd tam orta məktəbinin hərbi rəhbəri. Deməli bu dünyanı cəncinə alan koronavirus pandemiyası ilə əlaqədar dünyada gedən proseslər hamıya məlumdur. Bu eyni zamanda bu virus bizim respublikadan da yan keçmirdi. Ancaq çox şükürlər olsun ki, dövlət başçımızın, vice prezidentimizin səyi nəticəsində bu pandemiya demək olar ki, bizim respublikada çox azdır. Dünyanın müqayisə eləyəndə, dünya ilə müqayisə eləyəndə, onların səyi nəticəsində, yəni prezidentimizin və onun xanımının səyi nəticəsində demək olar minimuma indirilibdir. Şükürlər olsun ki, bu yaxınlarda artıq o postlarda götürülübdür. Bu yaxınlarda çox güman ki, artıq karantin rejimi də demək olar yumşaldılacaq. Yumşaldılıbdır, ancaq biraz da yumşaldılacaq. Möhtərəm prezidentimizin tapşırığı ilə əhalinin az təminatlı ailələri həddindən artıq yardımlar göstərilir. Heydər Əliyev fondu tərəfindən bütün respublikaya, eyni zamanda bizim rayona da yardımlar göstərilibdir. O yardımlardan bizim kəndə də gəlibdir. Yoxlasa əgər o kənddə hamısını alanlar az təminatlı ailələrdir. Sadəcə olaraq mən bir şeyi belə başa düşmürəm. Bu son vaxtlar xüsusən də müxalifət yönümlü kompromat televiziya, bax, onda ən çox yayılan, o ən çox ondadır. Bizim bu rayon rəhbərliyinə bilmirəm, qara yaxma kampaniyası nədən qaynaqlanır, bunu heç cür mən başa düşə bilmirəm. Hətta mən onu deyə bilərəm ki, rayon rəhbərliyi öz cibinin vəsaiti ilə yenə də bizim kəndə gətiribdir, yardımlar paylayıbdır. Bunu mən adda çəkə bilərəm, ancaq çəkməyəcəyəm. Çünki o paylanılıbdır, deyir, görünən kəndən nə bələd. Bu paylanılıbdır. Sadəcə olaraq bu qara yaxma kampaniyasını aparanlar görüm, heç olmasa özləri özlərinə belə bir vicdan əzabı çəkirlər. Belə qoysunlar özlərin qabağına, desinlər, biz niyə bax belə bu aparılan siyasətə niyə kölgə salmaq istəyirik? Bizim hörmətli prezidentimiz deyibdir, başçını elə dünənləri şəxsən Kəlbəcər icra hakiminin başçısı görüntülü qəbul elədi və ona dedi, tapşırdı, ged sən xalqa xidmət elə. Bütün başçılara tapşırıbdır, gedin xalqa xidmət eləyir. Mən özüm hərbi müəlliməm. Bizim kəndimizdə iki dənə şəhid vardı. Həmən o şəhidin qəbirləri hörmətli Ayaz Əsgərov tərəfindən düzəldilibdir. Üçrəngli bayrağımız orada dalğalanır, həmən qəbrin üstündə. Mən özüm dəfələrlə şagirdlərimi gətirmişəm. Çünki onun anım yeridir, o şagirdlərin anım yeridir. Hörmətli başçımız Ayaz Əsgərov şəxsən 4 dəfə bizim kəndə gəlibdir. Bizim kəndə ən axırıncı dəfə o gəlibdi, asfalt açılışı idi, asfalt çəkilibdi. Ora gəlibdi, bizi təbrik eləyibdi, deyibdi, bax, Allah qoysa bu yaxınlarda qazda o baş nazirin qəbulunda olmuşdu, dedi, qazda çəkiləcək, biz buna inanırıq da, indi bu pandemiya çox çəkməyəcək, yəqin ki, bundan sonra artıq bizim kəndimiz də mavi qazla qazlaşdırılacaq. Sadəcə olaraq yenə də deyirəm, xahiş eləyirəm, belə özünüzü yığışdırın. Belə çəkiliş də eləyəndə bu təbiətimizi çəkin, ondan sonra bu düzələn yollarımızı çəkin. Gedin məsələ Arvana kəndi, Sovetin eləyə bilmədiyi, 70 ildə eləyə bilmədiyi işləri qısa zaman müddətində hörmətli İlham Əliyev cənablarının göstərişi ilə başçılarımız eləyibdir. Hə, sağ olun, mən ancaq bunları demək istəyirəm. Çox sağ olun, təşəkkür edirəm. Mən Kazımov Ürdün Əliyev oğlu, Yardımlı rayonun Dəlləkli kənd sakiniyəm. 70-ə yaxın yaşım var. Demək olar ki, kəndin aqsaqqallarından biri sayılıram. Mən sizi gəlməyiniz münasibətlə salamlayıram. Xoş gəlmişsiniz. Çox sağ olun. Hə, indi
Mən kənd haqqında ümumi məlumat vermək istəyirəm. Eşitdiyimə görə bu yaxınlarda, eşitdiyimə görə yox, dəqiq məlumata görə bu yaxınlarda kəndlilərə, az təminatlı ailələrə, Heydər Əliyev fondu tərəfindən, hörmətli prezidentimiz tərəfindən yardım göstərilib və bizim kənd nümayəndəsi, icra nümayəndələri də onu layiqincə yerinə yetiriblər. İndi bəzi şantajlar var, bəzi dedikodular var, güya paylanmayıb, nə eləyib, bunlar hamısı mənasız, boş danışıqlardır. Hamısı, mən özüm Yeni Azərbaycan Partiyasının üzvüyəm, sadiq üzvlərindən biri Heydər Əliyevçiyəm və onların siyasətini hələ 70-ci ildən dəstəkləyirəm. Çox istəyirəm hörmətli prezidentimizi, Mehriban xanımı, ona ad qoyan sağ olsun ki, elə Mehribandır ki, Mehriban. Bütün Azərbaycan xalqının qeydinə qalır, onun yaşayışını təmin olunmasında yaxından iştirak eləyir. Biz ondan razıyıq. İndi mən də sizə bir axsaqqal kimi söz deyirəm ki, söz verirəm ki, yəni mənim dediklərimə inanın, heç bir burada ayrı başqa əlamətlər olmayıb, hamısı yerinə yetirilib, ünvanına çatdı. Bizim bu kəndi pis qələmə verməsinlər. Bizim bu kəndi başqa adamlar var, pis qələmə verməsinlər. Bizim bu adamlar həmişə prezidentimizə, onun ailəsinə minnətdarlığımızı bildirmiş. Gözəl prezidentdir, gözəl ailəsi var, gözəl də xalqın qaydına qalaylar. Mən yenə deyəm, mən onların hər ikisinə kəndin adından deyəm minnətdaram. Belə prezident ola bilməz, gözəl prezident ola bilməz. Bu tür yardımcad verilir, həmisi kimə lazımdır ona çatdırılır. Da o yardım elə götürüb kölə paylamaq olmaz. Hələ ki, sakinlər razılıqlarını ifadə edirlər. Növbəti çəkişlərimizdə vəziyyətin necə olacağını birlikdə izləyəcəyik.